Star. Zahra rəklər dostlar, oynayalım. Arca bu modu, hayatta kalma. Bu tasvir modu. Bunlarda birini seçək. Mən çək. Seçəlim bunu da, oynayalım. Like atın və abla baxın, unutmayın dostlar. Keçək dostlar. Həyətdə kalma. Bir də ana beynəyə ki dostlar. Ana beynəyə. Mutasiya olmadına bura. İkişini oynadıq bir dənə bakaq. Bunu keçək dostlar. Gerək bundan kim olayım? Merak edirəm. Şokkaya yoxsa korsan mı? Korsan mı? 2, 1... Don't get like that,
zase. Sağ olun, sağ olun. Özünüzə yaxşı baxın. Sağ olun.